Hal-hazırda Savxoz Ramanı adlanan ərazidəyik. Bu ərazidə bir çox maddi durumu aşağı olan ailələr yaşayır ki, biz hal-hazırda onlara yardımları aparırıq. Bir dənə əmişim kəsib qoydu. Qaranlıqda, bu momentdə, bu vaxtda qaranlıqda qoca arvad qalar, körpə uşağına, xəstə uşağına. Allah özümdə işləmirəm eləmirəm. Danışarım, problem yok. Allah köməyi olur. İnşallah, sağ olun. Benim 71 yaşım var, uşağım var. Bala, o həkimi apara bilmirəm. Nə gözü görmür, nə danışmır. Gəl xalam. Nə yerimi, ona kömək istəyirəm. Heç valla yemək eləyirək. Yeriyə bilmir də, nə danışmır, nə yerimir. İmkanım da yoxdur. Bu dəqiqə nə işığım var, nə qazım var. Bak, aranızda kör uşaq oturur. Kəsiblər də işığımı kəsiblər. Bak, böyünkü günlərdə işığım yanmır. Burası bir. 64-də kömək eləsinlər, o işığımı bağlasınlar, o uşağa kömək eləsinlər, mən heç. 5 nəfər işləyən də yoxdur. Bir mən pensiyarım, onda da Muğam Baytdan pul götürmüşəm, uşağı malicə elətdirirəm, onu da almıram. Bax, onu da almıram. Kamil Zeynallı və dostları yollardadır, gedirik, insanlara yardım aparırıq. Göy vitalar yollarda. Hal-hazırda daha bir ehtiyac sahibi olan ailənin qapısını döyəcəyik. Sizin övladınızdır da uşaq. Bir dənə uşağınız var. Bax, hal-hazırda nəyə ehtiyacınız var? Maddi köməyə, ərzaqa? Pulum yoxdur, Allahın üçün. Qazım yoxdur, soyuq deyir. Bəlcətdim, baxıyorum, bunlar belə. Burada nə var, evliyasındır. Mənim özümün bir də paltarım var burada. Hal-hazırda ailənin dolanışığı budur. Pula ehtiyacım var, qazım gəlmir. Özüm xəstəyim, şəkər xəstəsiyəm. Ürəyim xəstədir, kağızlarım da. Bax, bura nə qədər kirayə pul ödəyirsiniz? 200 manat. Qazına işıq gəlir, Allahınsa özüm bir də evlərdə işləyəm, pul qazanırım, nə eləyim? Onda virusa görə qalmışam. Allahın üzü 3 aydan çox da ev pulu verə bilmirəm. Buranın ünvanını deyin, qeyd eləyin. Şanlar marketi 2 market, gün axırıncasın. Bir də 1 may küçəsi gedir bura. Bir dənə əlaqə nömrəsi deyək. 055-975-2477. Xanım da tək uşağı ilə yaşayır. Ailəsi yoxdur. Köməyə, yardıma ehtiyacı var. Bugün, yəni karantin günlərində ailə hər birimizə səslənir. Gəlin yardım edək, köməyimizi əsirgəməyək. Götürün xanım, götürün. Ünvanı bir daha təkrar edin. 202-nin axırıncı Aslan Avqası, Xanlar Market. Kim köməklik etmək istəsə, Allah rızası üçün bu ailənin də qapısını döyək. Allah canınıza dəyməsə, Allah sizdən də razı olsun. Ona da yardım edəcəm, amma burada yoxdur, getdi harasa. Nömrəsini yazdım ora, zəhmət. Mən öz nömrəmi yazdım. Hə, yazdım nömrəni, qeyd edəyək, əlaqə saxlayarıq. Sağ ol.